Danışır Baki. Öten iller nermelerde. Bir akşam çiçeklerin nefesinde neler söyleyeyim. Aylar geçir, iller geçir, aklım olur. Çal çal çal, Arkeman bir hava çal çal çal. Damı Azerbaycan Radyosu, Azerbaycan Radyosu, benim radyom. Bana bircə kəlmə can söyləsəydin, o bircə kəlmənə bin can verərdin. Ömrünü, gününü dərd eyləsəydin, ömrümü, gününü dərman verərdin, ömrümü, gününü dərd eyləsəydin, ömrümü, günümü dərman verərdin. Azərbaycan radyosunun kızıl fondu. Getirdim mən səni sədaqətimlə, qaldım həsrətimlə, müsibətimlə. Könlümü alsaydın bu zülmətimlə, sənə bir günəşli cahan verərdim. Könlümü alsaydın zülmətinlə, sənə bir günəşli cahan verərdi. O çağlar necə də mənə haydılar, könlümə gözümə şəfəq yaydılar. Keçən günlərimi qaytaraydılar, gələn günlərimi qurban verərdi. Ayrıldık ki seninle gün, bir de ayrılıktan ayrı düşmərik. Ah bu son hicranın müsalı müşkün, dağdağa rast gələr. Biz görüşmərik, ah bu son hicranın müsalı müşkün, dağdağa rast gələr. Biz görüşmərik, o çağlar necə də mənə haydılar, könlümə gözümə şəfəq yaydılar. Keçən günlərimi qaytaraydılar, gələn günlərimi qurban verərdi. Uçaqlar necə də mənə haydılar, könlümə gözümə şəfəq yaydılar. Keçən günlərimi qaytaraydılar, gələn günlərimi qurban verərdi. Uçar uçar sevalara, arzularım
hangisi var gözüne derdin yanım? Arzular yanadı var, yanadı var. İnsanlar sevgisi var, sevgisi var.
sensin. Gülşen olsun tebiye, sadakat bir andın sen. Öten iller nermelerde. Müzik aletlerimiz. Çoğur. Çoğur 12. 16. əsrlərdə dərviş aşıq məclislərində daha geniş yayılıb. Ehtimal edilir ki, alətin adı haqqı tanrını çağırmaq sözündən yaranıb və çoğur kimi formalaşıb. Orta əsrlərdə Səfəvi dövlətinin ordusunda yüksək döyüş ovqatı oyatmaq üçün çoğurdan da istifadə edilib. Salnaməçi alim Əlirza Yalçının Cənubda Türkmən Çağları əsərində çoğur 9 telli, 15 pərdəli və gözəl səsli alət kimi vəsf edilib. Azərbaycan Tarixi Muzeyində saxlanılan 19-cu əsrə aid çoğur musiqi aləti 3 qoşa simdən və 22 pərdədən ibarətdir. Alətin çanağı yığma üsulu ilə tut ağacından hazırlanır. Çanağın üstü 4 mm taxta lövhə ilə örtülür. Qol və kəllə hissəsi qoz, aşıqları isə armud ağaclarından hazırlanır. Çoğurun səs düzümü kiçik oktavanın do səsindən ikinci oktavanın sol səsinə kimidir. Tercih
Yandı köllü beş koduna, bir o düştü.
şişeden kaldın hicran umududan ey kırılan şişeden. Torpaqlarda sürünməzsən, mən dönərəm, sən dönməzsən, yaşa könül, yaşa könül. Mən dönərəm, sən dönməzsən, yaşa könül, yaşa könül. Danışır Bakı. Öten iller nermelerde. We'll be right back.
duman görəcək amalım necə məni kervan kervan mən alı keçəm aylarda illərdə axtararsınız Xəzərim, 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 Xəzərim,
güzel sen Hazarım. Sularım ayna tek aydın, ne güzel sen Hazarım. Hazarım naz Hazarım sen, benim gül göz Hazarım sen. Hazarım naz Hazarım sen, benim gül göz Hazarım sen. Her dalgan bir nağme değil, aşırın söz Hazarım. Her dalgan bir nağme değil, aşırın söz Hazarım. Bunların mir vardır, bol servetin el vardır. Bunların mir vardır, bol servetin el vardır. Boynundan yükselen Bakı, buruklar diyardır. Boynundan yükselen Bakı, buruklar diyardır. Hazarım naz Hazarım sen, benim gül göz Hazarım sen. Hazarım naz Hazarım sen, benim gül göz Hazarım sen. Her dalgan bir nağme değil, aşırın söz Hazarım. Her dalgan bir nağme değil, aşırın söz Hazarım. Thank you.
Onsuz da